Salam arz edirəm siz əziz barnamanı görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlilə Cəliliyəm, həmkarım Arəşi Nasir Otağı Fərmanda bu barnamanı sizin üçün təqdim edirəm. Bugünkü barnamamız Fəalini Mədəni Azərbaycan rabitəsindədir ki, Cumhur İslamı bir onların bir dəsini tutdu və onların azadlığının və foran azadlığını istəyirik. Bu mövrüddə Muhsin İbrahimi barnamamızın qonağıdır ki, əvvəl Muhsin İbrahimi barnamamızı dəvət edək. Muhsin İbrahimi barnamıza. Çox məmnun, xoş olan barnama deyəm. Muhsin İbrahimi, siz Hizb-i Komünist Kargəri İranın Azərbaycan Komitəsinin dəbirisiniz. Və təzələtdə Komite Azərbaycan, yəni Hizb-i Komünist Kargəri İranın Azərbaycan Komitəsi bir ittilayə veribdi. İttilayədə istəyibdi ki, mühakimə və fəalin ictimainin mühakimə olmağı və zindan olmağına gəyək xatımə verir. Cumhur İslamı bunların peygədlərinə və zindan olmağına xatımə verir. Və o ittilayədə deyib ki, neçə nəfərdən ad aparıbdı, əz cümlə deyib ki, bu şəhərlərdə, Urmiyədə, Ərdəbildə və əz cümlə Siyamaki Mirzayı, Ərdəbildə, Muştəbə Pərvin ayrı şəhərdə ittila tərəfindən tutulubdur və Urmiyədə də belə. Və bunların bilafasla azılınmalarını istəyibdi. Mən istəyirəm sizdən soruşam ki, bu fəalini ictimai ya fəalini milli mədəni ki, deyirlər bunlara. Bunların fəaliyyətləri necə bir fəaliyyətdir və necə bir hədəf üçün fəaliyyət edirlər? Xoş, bunu bilirik ki, İranda, Azərbaycanda, əz cümlə, mərdüm cürbəcür ərsələrdə ehsas edirlər ki, hükumət İslami lazımdır, əleyhinə etiraz eləyələr. Və bu çox vüsətlidir vaqiyyə. Məsələn, hükumət Urumi gölün, məsələn, viran elədi, suyun qurutdu. Çox roşəndir hükumət İslaminin siyasətlərinin nəticəsidir bu vəziyyət. Xob, Urumi gölünün, belə bu qurumanın müqabilində müqabiləmək üçün çoxları fəal oldular. Fəal oldular. Bunlar demək olar mühitizistin faallarıdırlar. Çox roşəndir. Ya məsələn, uşaqlar əlan kudəkanı kar. İranda bir dənə vağən dərdinaç və gəməngiz bir dənə pədidədir. Çox uşaqlar mədrəsənin yerinə ya küçədə oynamağın yerinə bu uşaqlar xiyavanlarda gül satırlar, fal satırlar, cürbəcür şeylər satırlar ya hətta ağır işlərdə, vağən ağır işlərdə bu uşaqlar işləyirlər. Kudəkanı kar. Biz də bu uşaqlar çoxları hətta tövmədilər cinayətkar bandılara, oğurlayırlar bu uşaqları və cürbəcür istifadələr elirlər. Azari cinsi ya məsələn hətta öldürürlər şeylərin satırlar, bədənlərinin əczaların. Bu özü bir dənə cinayətdir, hükumət İslamı da vardır. Xob, çox insanlar fəaldırlar bu uşaqları nəzat vermək üçün. Fəalini kudəkanı kar. Ya fəalini kargəri ki, yerindədir, çox roşəndir. Ya məsələn, o insanlar ki, hicabın əleyhinə fəaliyyət edirlər. Ya o insanlar ki, orada Azərbaycanda müşəxəsən və xatiri sitəmi milli ki, vardır, məsələn, mənzurum dil rabitəsində ki, uzun zamandır səltənətdən bu tərəfə, 100 ildir hududən Azərbaycanda insanlar, milyonlar insan məhrumdurlar öz dillərində təhsil eləyələr. Hətta təhsil peşkəş, təhsil dəyər fəqət. Öz dillərində ədəbiyyat xəlq eləyələ, kitab yazala, kitab oxuyala, bilirik ki, çox fişar altındadırlar. Xob, bir də insanlar, bir xatıncı zəban, dil insanların həqqidir gərə, zəban-ı madərə, ana dili də insanlar təhsil eləmək üçün ya məsələn xəllaqiyyət fərəngilər olmağa azad olurlar, bunun üçün də fəaliyyət edirlər. Xob, cürbəcür faallar var, bu faallar biləxərə faalini ictimaiyidirlər. Əmələn fəaliyyət ictimai siyasidirlər. Çünki İranda hər etiraz, hər cəmbənləliyinə forən pastarlar, zindanlar, qazilər və bazıları əyağın çəkir o insanların zindəqanlığına. Çünki hükumət İslaminin əleyhinə hər etiraz biləxərə xətərnaydı zahirən. Bu hükumətin bəqasını və əmniyyətin xətərə salır. Xob, bunlar cürbəcür faallardır, faalini ictimai, faalini siyasi. Bəxşən faallar özlərinə deyirlər, faalini milli mədəni, o cür ki, söhbətində mətrə elədin, faalini milli mədəni deyirlər. Məmulən onlar ki, dil rabitəsində və sitəm milli rabitəsində fəaliyyət edirlər, onlar özlərinə faalini milli mədəni deyirlər, çox roşəndir. Xob, burada bizim söhbətimiz budur ki, fərq eləməz bu adamlar, bu insanlar, bu faallar
ne rabitede etirazlar var? Bu fark edilemez. Mesela hatta fark edilemez, hatta o etirazların mevzusu bizim burada kabulümüz değil. Hatta bu da fark edilemez. Hükümet İslam'ının hakkı yoktu. Heç kimi ve hatırı inci bir tane hedefe yetişmek için faaliyet edilir. Az cümle bu hedefe ki istiyor o camiada ana dili azad ola, ana dilinde təhsil eləyə bilərlər uşaqlar, ana dilinde fəaliyyət eləyərlər. Bu da bir fəaliyyətlərin biridir. Çünkü mənim nəzərimə həq tələbənə bir fəaliyyətdir bu ağam. İnsanların həqqi var. Bu həqqi hükumət sınami paymal elibdir. Alala bu ağam. Bu həqqə yetişərlər. Hükumət sınaminin həqqi yoxdur. Heç kimi bu rabitələrdə təqib eləyə, zindan, dəsgir eləyə, zindana sala və şikəncə eləyə, azar əziyyət. Bu insanların içinde azar eliye, eziyet eliye ve uzun, ne uzun, hatta kısa hükümler verir. Hatta 5 ay, 2 ay, 3 ay ki bazen çok cürüm besle hükümleri çok uzun. Bu bizim tamam bahsimiz. Mesela İbrahim, geçen aylarda biz bunu şahit edik ki, bazı şehirlerde, Azerbaycan bazı şehirlerinde tezahürat vardı ve orada şiarları ki verildi, kamuna faşisti bir şiarlar verildi. Ya məsələn futbol müsabiqələrindən sonra traktorsazı timinin tərəfdarları çıxırlar yabanlarda şiar verirlər ki, qahan faşisti şiarlar və demək olar ki, məsələn fasların əleyhinə, kütlərin əleyhinə şiar verirlər. Bu fəalini mübarizə əleyhinə İslam milli, yəni İslam milli mübarizə demək, İslam milli əleyhinə mübarizə demək bir bərhəq mübarizədir. Vəli bunların rabitəsini bu təzahüratlarla siz necə görürsünüz? Çox fərqlər. Baxın, Rövşəndir ki, bu faalin milli mədəni məxsusən məhv edilir. Bunların içində bir dələr vardı kamilən. Nasionalistlər. Nasionalist bu mənada ki, mərdümü vətən və besla qom adına bir-birindən ayrılırlar. O mərdümü, bir bəxşi mərdüm, məsələn Azərbaycanda türkləri, türk qomu bilməklə ayrı insanlarla ortalarında ixtilaf salırlar. Və quya bu insanların hoviyyətləri, istəhləri, zindəqanlıqları tamam türk olmaqdır. Bunlar nasionalistlər. Mütləq əminin mənası da bir insan ki, məsələn, Azərbaycanda dil üçün, dil həqqi üçün mübarizə edir, o da hətmən nasionalistdir. Mən özüm bu unvanı bir dənə insan ki, Azərbaycanda anada olmuşam və türkü, biləxərə dilim türküdür, kamilən bu həqqi almaq üçün hükumətdən mübarizə eləməkdə şirkət eləmişəm, eləyirəm və eləyəcəyəm. Sən özün biləxərə bu unvanı mücrib bərnamə, çox bərnamələr qoyubsan. Bəlidir bu mübarizədə gərək şirkət eləyə. Vəli bu fərq eləyir. Hətta bir insan ki, vətənin çox istəyir, məmləkətin çox istəyir, ya məsələn o ustanın çox istəyir, şəhərin çox istəyir, dilin çox istəyir, fərhəngin çox istəyir, bunların mənası nasionalist olmaq da. Hər insan bu cürdür. Hər insanın eşki əlaqəsi var. O yerlərdə ki, yaşayıbdır, o dağlarda, o daşlarda, o küsələrdə, o mədrəsələrdə ki, yaşayıbdır, buna əlaqəsi olar. Bir dənə insanı, atifə dər insanda vardır. Bəhs bu da. Bəhs budur ki, bəzən onlar ki, fəali milli mədənə adın qoyurlar özlərinə, bəzən nasionalistlə bu mənada ki, bunlar hədəfləri əsasən budur ki, qovm adına insanları bir-birindən ayrılala və ona hüviyyət verələ. Bunun o biri mənası nə mənədir? O biri mənası budur ki, bunlara mətrəhdər kargər Azərbaycanda nə cür yaşayır, nə cür fişər altındadır. Bunlara mətrəhdər o kargər ki, Azərbaycanda şallaq hökmü alır və bu şallağı vuranlar da tütdülər ittifaqən. Qazi də ki, bu hökmü verib tütdü. O paslar da ki, bu kargəri tutur aparır, meydanda şallaq vuralı. O da tütdü. Əsasən bu cürdülə də video kliplərə baxın. Əxirən, məsələn, öyləri uçurdurlar bədbəxt insanların başına, danışanlar o şəhərdarı yollayıb məmurları tütdülər kamilən. Xox, bunlara bu mətrəh dər ki, bu insanların dətləri, qəmləri, məsələləri kamilən heç fərqi yoxdur. Xorasanda o insanın ki, övün dağıdırlar ya Şirazda ki, əxirən dağıtdılar, vırdılar, sındırdılar və o xanım ki, adı Buldizirlə gəldə övün şeylədilər. Övün sındırdılar, yıxdılar və sonra da öldü mütəəssifanə. Asiyə Pənahi.
Sizden deyim ki, bu nasyonalistler bunlar mətrəh edər ki, bu insanların dertleri, gəmləri, düşmənləri hatta hükumətindən birdir. Ona görə hədəfləri kamilən mərdümün müttəhid, o müttəhid düşmənləri ilə mübahisə eləmək, kanuna lətmə vurur. Məsələn, bunlar hükuməti İslamidən danışmırlar ki, düşməndir. Hükuməti İran, hükuməti İran yanına mənə, hükuməti İran yanına mənə. Bir dənə Cümhur-i İslamı var, adı Cümhur-i İslamidir. Bu Cümhur-i İslamının başında olanlar, Türk dilə fasla əsasən, əsasən məxsusən Türk qazi, Türk zindanban, Türk nə bilirəm, sipah paslarının rəisi, sərdarı sipah doludur bu hükumətdə. Hükuməti İranın mənası yoxdur. Hükuməti Cümhur-i İslamidir. İslam da bunun ideolojisidir. Xoş, bunlar hükumət, bəzən deyirlər hükuməti Farsislər, Fars hükuməti. Yəni nə mənə? İranda 16-15 milyon karcar, yəni 40-50 milyon karcar xanəvadası var. Bu 40-50 milyon səfərlənib İranın tamam məntəqələrinə və dilləri də fərqlidir. Düşmənləri də birdir. Milyarder ayətullahlar, milyarder sərmayədarlar bunun düşməndir hükuməti ilə. Xoş, bunun bu nasionalistlərin fəaliyyətləri kamilən bunu qoyur kənara və bir dənə hüviyyət adında irticai mənzərəmə fəaliyyət eləyir. O yerin əvvəli bu faalini milli mədəni ki vardır, bəzilərdə məsələn təbizi zəbanının əleyhinə mübarizə edirlər. Yəni müxtəlif sistem millinin müxtəlif cəmbələrinin əleyhinə mübarizə edirlər. Bu bir bərhəq mübarizədir. Bəli, bunları məsələn o nasionalistlərdən ayıraq, ya bunlar özlərini necə nasionalistlərdən ayıra bilərlər, ya bu mübarizəyə, ya bir mübarizəyə nasionalist ad qoymaq olar, ya bərhəq bir mübarizədir. Bunlar biraz qarışır bir-birinə və bunlar siz bunların rəhnəmuduz, nə nədir bunlardan, nə istəyirsiniz və necə ayırmaq ola bunlar? Mən nəzərimi qarışmır. Baxın, bir, mən dedim söhbətlərimin əvvəldə dedim, fərq eləməz o tərəf ki, özünün adını qoyur milli, mədəni, ya fəali, ictimai, ya fəali, məsələn, hər nə mənə, siyasi. Bu fərq eləməz. Bilərəm bir hədəflər var. Hədəflər mümkün düz ola, qələt ola. Mən deyirəm müstəqil lazım ki, hədəflər əslində nə mənədir? Müstəqil lazım. Bu, hükumət İslamının həqqi yoxdur bunları tuta, zindanı, fəaliyyət edirlər. Fəaliyyət edirlər, nəzər verirlər. Hətta nəzər dəfaət vermirlər, məsələn, məqalə yazırlar. Çıxırlar xiyabana, ya bilərəm etiraz edirlər, bilərəm azadi bəyanın mənasıdır ki, insan hər tərqlə, danışmaqla, təzahürat eləməklə, ustandarının qabağına yığışmaqla, şuar verməklə, bu tərqlə nəzərin, sözün, ürəyinin sözün və etirazını elam eləyə cəmiyyədə. Fərq eləməz bunlar öz adlarını nə cür qoyurlar və nə cür fəaliyyətə və nəyə fəaliyyət edirlər hətta. Hükumət İslamının həqqi yoxdur, gərək bunlar azad olala fəaliyyət eləyirlər. Vəli, bunun mənası bu dəyər ki, mən ki, bu həqdən difa eləyirəm, mən hər hədəf ki, bunlar qabaqlarında onunla da müvafiqəm. Misal əgər istəsəm vuram, mən dil rabitəsində bu ki, insanlar o cəmiyyədə gərək azad olala öz dillərində təhsil eləyələ, bunu bir dənə həq bilirəm və mən mötəqədəm hər insan ki, vaqəm bərabər istəyir, azadlıq istəyir, gərək o həqqin rabitəsində mübarizə eləyə, qoşula bu mübarizəyə, çox roşandır. Vəli, bu fərq eləyir, məsələn, həmin bu faalların bəziləri, məsələn, məsələləri budur ki, Azərbaycan, məsələn, ayrılsın, hükuməti qovma orada yaradaq. Bu məsələ, zahirən bu insanların həqlərinə yetirəcəkdir. Fərq eləyir. Əlbəttə, burada da bu ayrılmaq rabitəsində mən, əgər sualınız olsa, mən mətrə eləyərəm etmən. Vəli, sizəm deyəm, fərq eləyir ki, bu insanları qovm adına ayrala və bu qovm zahirən bərtərdir o biri qovmdan, ya bunlar düşməndilər bir-birinə, söhbətlərində dedim, bəzən hətta şuar verdilər Türk, Kürd, Fars, Erməni, Azərbaycan düşməni. Bu şuar hansı şuarın müqabilindədir? 96-2 il bundan qabaq gəldi, mərdum xiyabana dedilər, tamam, mərdum, bu hükumət İslamı bizim düşmənimizdir. Onun müqabilində o şuar irticaidir. İrticaidir, əqabmandadır, mənim nəzərimə zidd insanıdır hətta. Zidd insanıdır, kütlər, tütlər, faslar, hamısı dətləri birdir. Ayrılmaq rabitəsində mən cümlədəyim. Yoxdur, olsun İbrahim, murta ayrı bərnamamız olacaqdır. Fəqət istəyəm ki, görüm ki, sizdə mənlə müvafiqsa, mən bu cür deyəm ki, mənzunuz budur ki, öz dilimizdə təhsil eləmək bizim haqqımızdır. Bir bərhəq bir zatdır. Bəli, o şiveyi ki, o yollarla ki, məsələn, gəlirlə bəzi nasionalistlər, mətrəh edirlər, fasların əleyhinə yaman deyirlər, kütlərin əleyhinə yaman deyirlər. O yol düz yolda ilə. Mənzunuz sizin bununla müvafiqsiniz? Bəli, kamilən roşəndir. Çox məmnunum, Hüseyin İbrahim.
Bərnamımızın axırına çatdıq. Əziz möhtərəm bərnamını görənlərə, biz sizdən yenə də istəyirəm ki, televizorun aşağı qismatında gördüyünüz şumar telefonun təqinə bizlə təmas olun. Bərnamımız sona çatıb vaxtımız və sizlərə, hamımıza xoşlu gecə gündüz arzulayıram. Xoşça qalasınız.